Nazmə halal qalım, inad elədilər xanım, balıya sən süd vermisən, cərəhdi balalı sən əlal eləyəsən. Dedi, axı siz nə biləyisiz, anı ilə bala arasında nə söhbət olub, nə yələqə var. Dedi, mən buna söz qolu vermişdim, demişdim bala, əcəl əskəridə zaqayıcın. Sənə gəlin gətirəm bala, toy elərəm bala. Ona görə balamla xəcalətli oldum. Sən Allah, sən Allah, bir dənə şəhidin nənəsi. Hər cümə axşamları olanda gedərdi balasının qəbrini ziyarətinə. Nənə bir günü aləm rüyadə şəhid balasını gördü. Gördü oğul elə bir kəvəyləşib. Axı rəsmidir, oğul evə bir kev gələndə, nənə keçər onu sağına, soluna. Nə var oğlum, niyə belə qəmcizsən, ay bala, ay bala. Nənə gördü, oğul elə bir kev əyləşib, dedi, oğlum nə var, niyə belə qəmcizsən, bala. Dedi, eş nənə, eş nənə, dedi nənə, dedi nənə, səndən bir xaişim var, ay nənə, ay nənə, nədir valla, xaişin nədir? Dedi, ay nənə, nə ola, ay, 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 cümə axşamları gəlbə bəlim qəbrimin üstünə, ay nənə, niyə valla, niyə gəlməyim, məgər məndən incimisən, yox mənə, ben niyə gəlməyim valla? Bala, dedi nənə, hər cümə axşamları olanda, tamam şəhidlər yapar eylər, ağam Hüseynin ziyarətin, ay nənə. Amma nənə, sən gələndə mənim qəbrimin üzrünə, nənə. Nənə, mən gedə bilmirəm ağabı ziyarətinə, ay nənə. Yox,